bax yazıram bura 7 ilə 9-da xətti tapdalamaq qayda Tapdalamaq olmaz. pozuntusudur. Əgər xətti tapdalasanız qayda pozuntusudur. 7 metrlik penaltini də yadınızda saxlayın ki, 3 saniyə ərzində yerinə yetirilir və 7 metrlik penalti zamanı qapçı 4 metrlik qapçı xəttinə qədər irəli gələ bilər. Çünki 4 metrliyə qədər irəli gələndə arasındakı nə qədər məsafə olur müəllimlər? 3 metr. Bəli, 3 metr məsafə olur. Ona görə 7 metrlik penalti zamanı, cərimə zərbəsi zamanı qapçı 3 metr irəli çıxa bilər. Penaltini də bildik. Penaltidən də birbaşa vurduğumuz qol, 9 metrlik sərbəst atışdan da vurduğumuz qol qeydə alınır. Gəlin yan xəttə baxaq. Handbol idman oyununda nə zaman top oyuna müəllimlər yan xəttdən daxil edilir? Bir dənə yan sözünü yazıram bura. Yadda saxlayın ki, hardan olur olsun, top tavana dəyib yan xəttdən çölə çıxarsa, müdafiəçiyə dəyib yan xəttdən çölə çıxarsa, qapçıya dəyib yan xəttdən çölə çıxarsa, top yenə oyuna hardan daxil edilir müəllimlər? Ya. Yan xəttdən də. Yan xəttdən də ayağımın biri və iki ayağımız var. Biri mütləq şəkildə harda olmalıdır? O xəttin Xəttin üzərində. üzərində. Yan xəttdən birbaşa vurulan qol qeydə alınır. İndi